öz dərdimizdən, sərəmizdən danışacağıq. Adətən bizdən tələb olunan kimi dövlət başçısının son çıxışları və o çıxışlarda diqqət çəkdiği məqamlar, verdiyi mesajlar cəmiyyətdə geniş müzakirə olunur. Xüsusilə də dövlət başçısının yəni dəfələrlə vurğuladığı bir məqam var ki, növbəti dəfə ona diqqət çəkdi və bu yerə də insanlarımızın tam ürəyindən oldu. Yəni məmur əsrində Xalqın xidmətçisi olmalıdır. Hətta prezident mən özüm də bir prezident kimi xalqın xidmətçisiyəm. Yəni heç kim özünü göylə aparmamalıdır, xalqla arasında barier qoymamalıdır və elə etməlidir ki, insanlar dövlətə, hökumətə inansın, güvənsin, ondan incik düşməsin. Əslində bu mesaj çox önəmli məsələlərə gedir çıxır. Bilirsiniz ki, çox təəssür olsun. Yəni ölkəmizdə o sürətli inkişaf Valyuta gəlirləri elə bir mühit yaratmışdı ki, məmurlar o həddindən artıq çox pulla, yəni təmin olunduqları üçün büdcədən o pulu öz xüsusi dadələrlərinə qalma mal kimi də istifadə etməyə başlayırdılar. Təbii ki, elə yaxın vaxtlarda onların hansı şəkildə cəzalandırıldıkları da məlum oldu. Yəni onu müşahidə olduq. Dövlət başçısı yeni idarəçilik mexanizmi, idarəçilik yanaşması indən sonra olacaq və bütün bu prosesləri şəxsən özüm nəzarət edəcəm mesajını da verir. Əməkdaşımız Aqil elə vətəndaşlardan da bununla bağlı fikirlərini öyrənib, ümmetlə oturduq, düşündük, önəmli məqamlara diqqət çəkmək üçün bax bu materialı hazırladıq. İzləyin. Prezidentin mövcud vəziyyətə müdaxilələri vətəndaşla hökumət arasındakı bariyeri tam mənasında götürdü. İndi vətəndaş həm etibarlı, həm də özünü güvənli hiss edir. Bunu keçirdiyimiz sorğuda bir daha gördük. Neftin qiymətinin güstələn xətt üzrə inkişafı böyük məbləğdə valyuta axını və bütün bunların fonunda bəzi məmurların xalqdan uzaqlaşması ciddi şəkildə təbəqələşməni şərtləndirmişdi. Hətta o səviyyədə ki, bütün anlarda üstən aşağı baxan məmur balalarının özbaşınalığı ölkənin birinci şəxsinin müzakirə predmeti olmuşdu. Prezident dəfələrlə kəskin şəkildə bəyan etmişdir ki, xalqın xidmətçisi olan məmurların məhz xalqı xidmətçi gözündə görən ailə üzvlərinin hərəkətləri bağışlanmayacaq. Bağışlanmadı da. Öz postunu övladına görə itirən məmurların cəzalanması buzaq keçmişdi, hətta keçmir. Cənablar, indi get kimə deyirsən deyə frazası aktual deyil və ya birbaşa məmurun əleyhinə işləyən çılğınlıqdır. Çünki ölkənin birinci şəxsi deyir ki, dövlət məmurları xalqla bir yerdə olmalıdılar. Mən həmişə demişəm, hər bir dövlət məmuru, bu ölkədəndə prezident xalqın xidmətçisidir. Xalq etibar edir bizə və biz də bu etibarı, inamı hər gün doğrultmalıyıq. Dövlət məmurları özlərini təvəzzükar davranmalıdırlar. Özləri və onların ailə üzvləri xalqla bir yerdə olmalıdırlar. Yekekhanalı göstərməməlidirlər. Hesab etməməlidirlər ki, onların hansı xüsusi statusu var. Onların statusu var insanlara xidmət etmək, insanların problemlərini həll etmək, onlara qayğı göstərmək, insanları incitməməlidirlər. Aksina qayğı diqqət göstərir müştərilərlər və kömək etməlidirlər. Son Avropa oyunlarındakı prezident-xalq yaxınlaşması, hətta selfi çəkdirmək səviyyəsindəki bu yaxınlıq, sadə vətandaşla birincinin arasındakı məsafənin nə qədər az olduğunu göstərdi. Vətəndaş bu yaxınlığın fonunda iri məmurlarla arasındakı böyük baryeri çılpaqlığı ilə gördü. Ən xırda işləri belə öz ətrafına həvalə edən böyük təsirliçıqlarına malik məmurlar, törəmə şirkətləri vasitəsilə büdcədən ayrılan pulları sağ əlindən sol əlinə çürtdürməklə iş qabiliyyənə malik orta təbəqəni tamamilə neytrallaşdırdı. Nəticədə nə baş verdi? O baş verdi ki, savadı, iş qabiliyyəti bu prosesləri həyata keçirməyə imkan verməyən məmur qohumları indi onların potensial təhlükə mənbəridir. Yaxın xəbəriniz var. Hesablama palatasının apardığı yoxlamalar nəticəsində bəzi icra hakimiyyətlərində Korrupsiya halları aşkarlanıb. Məlum olub ki, dövlət tərəfindən ayrılan vəsaitlər düzgün istifadə olunmuyor. Büdcə vəsaitlərinin təyinatı dəyişdirilib. Əməyə haqqının hesablanması zamanı əlavə və artıq ödənişlərə yol verilib. Gözlənilir ki, prezident yaxın vaxtlarda əhalini daha çox narazı salan icra başçıları haqqında cəza tədbirləri görəcək. Prezident çox ciddi şəkildə buna işarə etdi. Ona institusional tədbirlər ən səmərəlidir. Bununla belə bərabər korrupsiyə qarşı cəza tədbirləri də təlbigh ediləcək. Ediləcək. Burada ıı, heç kimin imtiyazı ola bilməz. Heç kim toxunulmaz deyil və son halsalər Azərbaycanda bir də onu göstərdi. Əgər bəzi yüksək şəx vəzifəli şəxslər qanunu pozularsa, öz vəzifə borcunu yerinə yetirə bilmirlərsə, onlar mütləq cəzalandırılacaq və cəzalandırılır. Haqda iqtisadiyyat da bunu görür və həm də bilsin, bir nəfər də olsun toxunulmaz adam yoxdur Azərbaycanda. Hama qanun qarşısında bərabərdir qəribə mənzərə yaranmışdı və ya yaradılmışdı. Prezident sadə vətəndaşların rifahı üçün konkret göstəriş verir. Qohumbaz məmurların yerlərdəki çənd xudaları buna ciddi şəkildə mane olur. Nəticədə ümüdsüzlük yaranır. Ta o vaxta qədər ki, ötən ilin oktyabr ayının 17-sində Milli Təhlükəsizlik Naziri işdən çıxarıldı. MTN-də böyük bir cinayətkar şəbəkə ifşa edildi. Ardınca Rabitə və İnformasiya Texnologiyaları Nazirliyində anti-korrupsiya üzrə həbslər həyata keçirildi. Bu prinsipiylə addım xeyli vaxtı itirilmiş ümidün üstünə işıq saldı. Oçu qaldı son çıxış Son keçişinin prezidentimizin qulaq asdım. Mənim əslında bu çıxıq çox məni çox sevindirdi. Əslində məmurlar imkan vermirdiki, yəni insan öz işinə məşğul olsun, amma indi şükürlər olsun ki, özünün arxasını hiss edirsən ki, prezident arxamızdadır. Mən əvvəl ticarətçi olmuşam, könə ticarət elə məşğul olmuşam, amma əslində indisə yeni bir biznesim var, öz biznesimə daha arxayın, daha güvənli davam etdirə bilərəm. Qardaşlar, itirilmiş ümid boşuna yaşanan ömür deməkdir. Sonda ölməli olan bu hissə heç kimin toxunmağa haqqı yoxdur. Əksinə, praqmatik baxış daha sağlam gələcək vəd edir. Məmnuniyyətlə qarşıladım bu prezidentimizin çıxışını. Biz əgər bu vət, Azərbaycanın vətəndaşlarıyıqsa, hər bir məmur da vətəndaşların xidmətçisi olmalıdır məncə. Məmurlar əhaliyə dəstək olmalıdır. Məsələn, monopoliyalar qarşı salınmalıdır. İşsizsizlik çoxdur bu dəqiqə görürük. Həmin iş iş yerlərinin sayı artırılmalıdır. Tələbəsiz özünüz? Bəli, tələbəyik. İnanıram ki, prezidentimizə inanıram ki, yəni gələcəkdə təkmən yox bütün tələbələr işlə təmin olunacaq. Yəni dövlət məmurları da, yəni işin görə bilməyənlər, yerlərini, yəni əvəz olunacaqlar. Bugünkü gündə dünən prezidentin etdiyi çıxışı hər bir sadə vətəndaş alqışlayır. Alqışlamalıdır da. Çünki o vətəndaşın xeyrinə qəbul olunmuş bir qərarıdır. Yerində yetirilməlidir. Amma ə, yetirilsin təki. Allahdan arzulayaq. Əvvəllər məmurlar özləri ilə aparırdı ki, guya elə bu dünya bularıncıdır. Heç kimi saymırdılar. Ancaq İndi şey uja bəzi bu prezidentin çıxışından sonra, prezidentin göstərişindən sonra onlar uja qanunlara riayət eləyirlər. Yavaş-yavaş demə olmaz, tam, amma yavaş-yavaş riayət eləyirlər. Biz istəyirik ki, məmurlar xalqa xidmət etsin. Necə ki, prezident Ermən xalqa xidmət edirəm, siz də xalq xidmət etməlisiniz. Mən də istəyirəm ki, bütün məmurlar xalqa xidmət etsin. Xalqın gücəranı yaxşılaşsın. Və bu günkü gündə Xalqın yüzərarının yaxşılaşmasını prezidentlə sirbizdə istəyirik. Qeyd edək ki, prezidentin çıxışında diqqəti cəlb edən məsələlərdən biri də onun iqtisadları dayandırmaq barədə çağırışı oldu. Bu da təbii ki, aliqarq məmurlara işarə idi. Məsələ ondadır ki, neftin düşməsindən və ikinci devalvasiyadan sonra müəyyən dərəcədə maliyyə problemləri ilə üzləşən şirkətlər iqtisadlara başlayıb. Özü də iqtisadların ən çox aliqarq məmurların və ya onlara yaxın şəxslərin şirkətlərində aparıldığı deyilir. Görünən mənzərə bilirsiniz nədir? Çox ciddi islahatlar gedir. Sanki hər şey yenidən qurulur idarəçilik mexanizmi ilə tutmuş büdcə yanaşmalarına qədər hər şey yeni qaydalara söykənir. Əgər baş tutsa, 2016-cı il Azərbaycanda neftdən aslı olmayan bir büdcə formalaşdırmaq ili kimi tarixə düşəcək. Buna mütəxəssislər də nişbin baxır. Ötən gün ciddi bir addım atıldı. Prezident sahibkarlar üçün daha elverişli şəraitin yaradılması, sahibkarlara dəstək və onlara göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi haqqında göstərişlərinin nəzərə alaraq Dövlət Gömrük Komitəsi 27 yanvar 2016-cı il tarixindən mal və nəqliyyat vasitələri gömrük rəsmiləşdirilməsi üçün gömrük bəyanamələrinin tərtib edilməsinə görə xidmətlərə 70% güzəşt tətbiq edilməsi haqqında qərar qəbul etdi. Atlan addımların nəticəsizliyinə köklənən şəxslər bunun təsirini mütləq həm də həmin görəcəklər. Sadəcə görməyi bacaraq. Nə isə dövlətimiz yenidən qurulur sözünün isə mənasına yeni bir mərhələyə keçmişik və dövlət başçısı da bu mərhələdə hər şey diqqətlə öz nəzarətində saxlayır indən sonra Azərbaycanın yeni bu quruculuq prosesində kim bu prosesə mane olacaqsa statusundan asılı olmayaraq cəzalandırılacaq